Hər vaxtınız xeyir olsun. Nə alsam 1 manat yeni yasam al mağazasından hər kəsi salamlayıram. Yeni çeşidlər gəlib, inşallah onları sizə göstərəcəm. Video başlamamışdan öncə ünvanı xatırladım. Ünvan: Yeni Yasamal Dadaş Binyazadə küçəsi, Gülistan Şahlasarayından üzbəyüz. Mağazaya necə gəlmək olar? Mağazaya 20 yanvardan Azır Su tərəf çıxışdan 211 nömrəli marşrut gəlir. Onu da xatırladım ki, bizim başqa filialımız hələ ki yoxdur. Yəni, başqa nə alsan 1 manat mağazalarına adətimiz yoxdur. Biz hər şey 1 manat olur, 1 manatdan yuxarı heç nə satmırıq. Yeni il mallarının yeniləri gəlib. Belə yolkadan asmaq üçün 2 ədədi 1 manat. Müxtəlif burada çeşidləri var. Bir-bir sizin üçün göstərim. Necə deyərlər, hər zövqə uyğun çeşidlər gəlib. İndidən çox-çox vurmuşuq ki, dekabra kimi kifayət eləsin bizə. Çünki bahalaşanda biz bahalaşdırmırıq. Bizim daim izləyənlərimiz, daim müştərilərimiz bilir. Həmişə stabil 1 manatda saxlayırıq. Sonra belə bir salfetka gəlib. Yoxlamamışam, indi bir yerdə yoxlayacaq. 10 qəpiydi. Deyilənə görə atılır suya. Suyun içində bu çevrilir olur salfetka. Yəni bir yerdə yoxlayacaq, yalandımı, doğrudumu, elə hamımız bir yerdə biləcəyik. Ataq suya. Görək nə göstərir. Ha, başladı bu belə şişməyə. Açıldı. Çıxardaq görək nə olur bu. Əməlli başdı. Böyüdü oldu bina. Salfetka üzrə nəm. Bir dəfəli istifadə eləmək üçün süperdir. Hələ mən deyərdim ki, bunu bir dəfədən artıq da. Bu Marlia'dan da belə bərk bir şeydir. Bunu bir dəfədən artıq da istifadə eləmək olar. Amma qurdumaq lazım olardı. Normalda bir dəfəli üçün məncə yaxşıdır bu. Qiyməti də 10 qəpiydi. Onu xatırladım. Çaşqa bürcülər, bürc çaşqalar daha doğrusu gəlib. Bütün bürcülər var, biri 1 manatdır. Bu nədir? Xərçəng. Burada hamısı var. Pələng, yox, şiir, üzr istəyirəm, pələng, pələng bürcü var. Bu tərəzi. Hamısı var, bütün bürcülər var burada. Bir ədədi 1 manatdır. Müxtəlif çaşqalar hələ də var, varımızdır. Çeşidlər var, çoxdur. Şpilka qabı yenidən gəldi. Bu şpilka qabı yox idi, bir müddətdir. Yəni, birini çıxarda bilsəm. Şpilka yığılır bunun içinə, bu hissəsi veşilka kimidir. Asılır ipdən, qalır orada rahat. Müxtəlif ləyənlər yenə də gəlib. Hər ölçüdə yeni çeşidlər də var. Gözü bunlar pişivoydu. İçində nə isə bir xəmirmi, belə bir şeylərmi, yəni yemək aid olan bir şeylər rahat qoya bilərsiniz. Bunlar pişivoydu, yəni yemək aid olan bir şeylər qoymaq olar. Belə dip şeylər gəlib. 1 manatdır. Altlığı da var. Sonra belə maskuralar gəlib. Maskura, kasa, kim necə deyirsə. Ölçü olaraq burada bəzilərində yığmışam. Bu 70 qəpiydi. Ölçülərini yığmışam. Yəni bizdə olanlar da, yəni bizim müştərilər bilir. Baxın, beləsi var. Bu 50 qəpiydi. Sonra növbəti ölçü budur. Bu 70 qəpiydi. Bir də bu böyük ölçüsü olur bizdə. Böyük deyəndə çox da böyük deyil. Əlimin içində ölçülərinə fikir verin. Kamera çaşdırır, video çaşdırır həmişə ölçü olaraq. Bu da biraz böyüyüdür. Bu 1 manatdır. Yeni maqnitlər gəlib. Burada da müxtəlif çeşidləri var maqnitlərin. Nə yazılıb burada? Bu da ki, uğurlar. Biz də bütün müştərilərimizə, bir də özümüzə uğurlar arzulayırıq. Çünki müştərimizin uğuru bizim də uğurumuzdur. Uspexıq, bu da uğurlar. Zdarovya, sağlamlıq. Sonra nə var burada? Privlikay udaçı. Nə bilim? Deyir, uğur gətirirəm. İnşallah gətirər. Popitlər var kim istəsə. Müxtəlif rəngdə, müxtəlif formada 1 manatdır.
Hələ də dəbdədir, hələ də uşaqlar alır. Dedim, çəkim göstərim. Çünki valideynlərdən soruşan var idi. Sonra belə bir şey gəlib. Bu nə üçündür? Yəni, izahı belə verilib bizə də. Mən yoxladım ki, tamamilə şəffaf bir şeydir. Mən belə başa düşdüm ki, bu krasovkaların, əsasən krasovka üçün və yaxud ayaqqabıları ağ rəngdə olanların şəffafdır bu. Kirlənməsini qarşısını alır. Adam var ki, qışda da ağ rəngdə krasovkadan istifadə eləyir. Müxtəlif şəqablar yenə də var. Yeri gəlmişkən səliqəsizliyə görə üzr istəyirəm. Adam çox olur bizdə, özünüz bilirsiniz. Bıçaqlar. Yeni belə bıçaqlar da gəlib. Bıçaqların hamısı 1 manatdır. Belə dığırlı bıçaqdır çörək doğramaq üçün. Bir açım göstərim sizin üçün salatandadır. Belə bir maraqlı bıçaqdır. Kameranın fokusu bunu tutsa, tutdu. Üzü dığırlı hissəsi var. Çörək doğramağa rahatdır. Böyük bıçağımız hələ də var. Görməyənlər ola bilər. O belə çox böyük bir bıçaqdır. Aşağı düşür. Və müxtəlif bıçaqları. Bir dənə şey göstərim sizin üçün. Bunun sayı məhduddur. Az-az gətirə bilirik. İnşallah yenə gətirə biləcəyik. Fənərdir. Bu fənər zaretka qoyulan. Yəni, bunu çox adam bilir. Bu, normalda bahalı bir şeydir. Amma gətirə bilmişik. Bu hissədən belə vilkası çıxır. Taxılır zaretkaya, sonra istifadə olunur. Batareyka belə bir şeylər lazım deyil. 1 manatdır bizdə cəmisi. İnşallah qarşıdan bayram da gəlir. Bu, belə bir şeylər gəlib. Tortun üstünə, bayram tortun üstünə qoymağa. Şam kimidir, amma yanmır. Şam deyil. Dekorativ kuklalardır. Qoyulur belə, bəzək kimi durur orada. Bilirəm ki, keçən videoda çəkmişdik. Bu videoda da çəkirəm. Bu yaxınlarda bir müəllim gəlmişdi, dedi ki, bitmişdi, götürə bilmədi. Bax, sizin üçün qoyuram birin qırağa, bilirəm, bizim daimi izləyicimizdir. Bu birin qoyacam qırağa, inşallah sabahda bir sükündə vaxtınız olanda gəlib götürərsiniz. Bax, sizin üçün qoyuram qırağa, qoymayacam bitsin. Siz keçən səfər maşın sürüb gəlmişdi bura, bir dənə buna görə əziyyət çəkmişdi, ona görə saxlayırıq. Sonra belə qubqalardır, qab maçalkaları. Bunun normalda 5-i 1 manat olurdu bizdə. İndi belə gəlib 6-sı 1 manatdır. Hələ ki, belə olacaq. 6 ədədi 1 manatdır. Sonra kraska qabı bitmişdi. Kraska qabı gəlib. İçində şotkası. Kamera nəyəsə heç yaxşı çəkmir. Nəyəsə əlimdəyib, nə məsələsi olub. İçində şotkası. Səhvədən məsələ papağıdır bu. Bir də qabı. Hamısı bir yerdə 1 manata. Sonra yağ qabının və yaxud da ki, sirkə qabı belə şeylər üçün belə variantı gəlib. Baş hissəsinə bağlanır belə, salıb sındırmasam yaxşıdır. Bu hissədən açılıb bağlanır, açıb bağlayamadım bir əlimlə. Yalnız hər kəsə çox ki, bana aydın olar bu. Hələli bu qədər, inşallah yeni çəkidlər gələcək. Onları da çəkib göstərəcəm sizin üçün. Bayaqla bunu verdim bir müəllim üçün, heç izah eləmədim nədir, görməyənlər ola bilər. Bu, boru təmizləmək üçündür. Belə bastıqca, belə dişlərə çıxır bunun. Borunun içində nə isə qalıbsa, onu da artıb çıxartmaq üçün. Hələlik bu qədər, izlədiyinizə görə təşəkkür. İnşallah bu yaxınlarda yenə də yeni çeşidlər gələcək, çəkib sizlər üçün göstərəcəm.